3 yaşlı Dexter Clark dünyaya xəstə böyrəklərlə gəlib. Atası Brandon onun daim xəstə olduğunu deyir. Bir yaşında olanda ona qastrostomiya proseduru edildi. Daim qusluğu üçün yeməyə borcuqla verirdik. Böyrək transplantasiyası Dexterin xilası ola bilərdi. Atasının böyrəyi uyğun gəlirdi. Lakin böyrəyin böyüklüyü cərrahiyyə əməliyyatını mürəkkəbləşdirə bilərdi. Guy və St. Thomas fondunun həkimləri Brandon'ın böyrəyinin 3 dimensiyalı surətini çıxarır. Cərrah Nikos Kesaris'in dediyinə görə süni orqanlar həkimlərə əməliyyatdan öncə potensial problemləri aradan qaldırmağa yardım edir. Komponentlərin simulyasiyası ilə əməliyyatın gedişini müəyyən edə bilirik. 3D orqanları Stratasys texnologiya şirkəti tərəfindən hazırlanır. Şirkətin vitse-prezidenti Phil Reeves'in dediyinə görə, süni orqanlar səhiyyə xərclərini də azaldır. Prosedurdan 1-2 saat kəsmək, sağalma müddətini qısaltmaq, xəstə yataqlarının sayını azaltmaq həqiqətən də iqtisadi bir arqumentdir. 3D çapları səhiyyə xidmətinə yardımcı olur. Və 3 yaşlı bu oğlan, ha belə onun ailəsini normal həyatla təmin edir.